Mən Məzmualik, 1-ci qrup Qara Bağalıyam. 1991-ci ildə könüllü olaraq Şixovda Şux yerləşən 1-ci batalyonda iştirak elədim. Ordan Şuşaya şişə yollandıq, Şuşada döyüşdüm. İlk döyüşüm Kərcahan oldu. İldırım Zapravkası, sonra Kərcahan. Nəçə yaralı çıxartdıq, mühafizəyə düşdük. Ondan sonra Orda bizi 2-ci batalyon əvəz elədi. Gəldi Bakiyə. Bakıdan sonra təzəndən bizi şey elədilər ki, daşalt əməliyyatı. Onda yəni bizim o dövrdə silah 3 nəfərə bir silah olardı, 2 nəfərə bir silah olardı. Biz 5 il orada vuruşduq. Bizim daşaltda baxmayaraq ağır əməliyyat keçirdim. Məni məzuniyyətə göndərdilər. Qısım tikişdi, tikişdi, yenə getdim. Ağdərə alınmışdı. Qasəbət, Miram, trambon, mehman, mehmanlı trambonun alınmasında iştirak edib təzədən yaralandım, özüm kəşfiyatsizdim. Yaralanıb gəldim, yenə əməliyyata girdim. Əməliyyatdan sonra yəni ki, qrupda təhirlədidilər mənə. Qrupda təyin oldu, yəni ki, bədənim pis şəkildə idi, utanırdım getməyə. Karyaskada gəzirdim, tay düşdürəm. Rahat gəzirdi, mən karyaskada gəzirdim. Paxtüştərimi görəndə ağlayırdım. Sonra elə oldu ki ailə qurdum, ailəm də anadan gəlmə şikəsdir. Ananadan gəlmə də pensiya alırdı. Yəni ki o dövrdə pensiya az idi. Sonra da pensiyasının yəni ki az olduğuna görə şey üstünə düşmədim. Sonra 13 ildir pensiya alır. Ömrü 3-cü qrup 50 idi. Sonra vəziyyəti ağırlaşdı, 2-ci qrup verdilər. 2-ci qrup verəndən sonra Valisalarda yatır, pasteynim yatır, Holland sisteminə keçdi. Əvvəl epikriz idi, Holland sisteminə keçdi. Holland sistemində ya yatdı, 3 dəfə, 4 dəfə yatdı. Burdan da bildirişlə də vuruldu. Tekə respublika fitəkinə. Orda da hər vurlanda getdik dedilər ki, buna ələllik düşmür. Mən orada məni əsəbləşdirib yola saldılar, Allahtdılar. Getdim Nazirliyə. Sosial Müdafiə Nazirliyinə. Orda əsəbindən çağırdım ki, Sayil Babayev düş aşağığa görüşməyə. Malik adlı bir şəxs məni qəbul elədi. Qəbul eləyəndən sonra dedi: "Dəvədən belə fil də var. Narahat olma, yoldaşım, əllin düzələcək. Biz bilirük ki, şiaxt orada sənin şey eləməyiblər, hörmətsizliyi eləyiblər. Biz burada yoldaşımın əlliyini həll eləyəcük." Sonra Gülnarə xanım gəldi orada işləyən sektor müdiri. Sal baba evi mavini. Günnarə xanım gəldi, sənədləri götürdü, apardı yuxarı, düşdü aşağı, dedi ki, bu 10 illərlə yatıb. Mənim də yoldaşım anadan gəlmə şikəsdir. 10 illərlə yox, 20 illərlə, 30 illərlə də mənim yoldaşım balızada yatır. Həm mən yatıram, həm yoldaşım yatır. Müalicə də Yermən zət tapmaq olmur. Nəsə məni işləndim orada bu kəlməni deyəndə dedi ki, şeydir. Sonra təzədən komissiya yarandı. Anar Babayevin qəbuluna yazdılar. Mətanət məni qəbul elədi. Mətanət manti orada mənə yoldaşımın əlliyin dedi, ikinci qrup vermir, üçüncü qrup verir. Nəsə dedi, eybi yoxdur. Özləri dedi, ilkin var. Dedi 20 motorda indi şöbəmdir, deyilik. Əvvəl orada kağız-qoğuz işinə baxırdı. Sonra dedi 20 maqs söhbəti var. Dedi meyb yoxdur. Nəsə dedi 50 də yoldaşımda ömürlük 3-cü qrup idi. Dedi meyb yoxdur, verin meyb yoxdur. Sonra masa dərmanını, zadın şey eləyər. Mən öz dərmanlarımı aldım, uşaqlarımın dərmanını aldım. Dolanamıram, çətinliklə dolandım. Müstəqillik üçün də çox mübarizə apardıq. Döyldikdə, tutulduqda də... yəni ki sonra təzədən getdim Günnarə xanımın yanına. Ordan yenə düşdü aşağı. Yenə də rusca ilə yazdı, çağıza bir şey yazdı. Məni aladıb yola saldılar Sumqayıt şəhərinə. Sonra gəldim Sumqayıt şəhərinə, həkim işləndi. Doktor işləndi, ora səngələdi. Dedi Günnarə xanım, burada 300 manattan Vitekin Sumqayıt şəhərinin Vitekin rəisi olubsan, 300 manattan saxta əlillər düzəldirdin. 300 manattan vaxt ilə İndi gedib oturubsan orada Bakıda, orada oturub şey elirsizs. Pul yığırsınız. Bu adam şikəsdir, yoldaş da şikəsdir, anadan gəlmə. Burda komissiyada, professorda, traumatologiyanın üstündə professor boş yerə peçat vermir. Mətanət xanım biologiya fakültəsini qutara-qutara bitki üzrə, ağac üzrə. Atası da icra başçısı olub orada, deyir, eşitməyə görə şəhid ailələrinə Qarabağ qərilərinə zülm verib Heydər Əliyevin dövründə. Sonra sporlaşdı, yazğın həkimin ürəyi getdi, yıxıldı yerə. Kömək elədik. Mən də kömək elədim, həkimlər də kömək elədi. Valerian adlı həkim burada əsəbindən dedi Anar Babayevə yazacam. Ona hətta qorxu gəldilər. Nəsə Günnarə xanım götürdü, yazdı ki, müalicə ehtiyacı var axırıncı partiya. Təzədən apardım yoldaşımı, yazmışdılar traumatologiyanın üstünə bu e, balinasına yaddə 3 gündən artıq həkim orada yazır ki bu adam təbiə olmadır. Bu anadan gəlmə şəkslidir. Yanaşı xəstəlikdir. Yuxarıdan yıxılıb anadan gəlmə şəkslidir. Xəstəlik təbiə olmadır. Mənə də dünən Nazirliqdən zəng gələdilər ki, müayinə komissiyası. Mən bilsəydim getməzdim. Get hər gedəndə də mən pazor şəklində düşürəm orada. Utana-utana qaydıram. Hər dəfə şey eləyirəm. Sail Baba evdə qəbul eləmir. Sail Baba evin belə götürəndə günaha var. Bir tərəfində günahı da yoxdur. Ana sərmentləri qoyublar hakimət başına. Günahkar İlam Əliyevdir. İlam Əliyev tapşırıq verib ki, bütün pensiyenləri kəsin. Özü özün ailəcür qələmə verir. Göx xəbəri yoxdur. İlam Əliyevin hər bir şeydən xəbəri var. Əlilərin pensiyasını kəsir. İlam Əliyev Azərbaycanla demək olar ki, piriz seçilməyib, güc güc şeyinə seçilib. Güc milli məclisimiz yoxdur. Cəlal Əliyev televizorda mir şahinə. Mir şahinə dedi: "Faşənin balası sən, yol qırağında böyüyibsən." Cəlal Əliyevin sözü hələ belə sözdür. İndiki o 45 partiya kimi var. Müxalifət partiyası İlham Əliyevə dəstək verir. Onlara da aittir. O Üzr istirəm. Yaltaq ziyalı müəllimlərə də aiddir. Bütün Azərbaycan xalqına Cəlal Əliyev fahişədir verdi. Fahişədən doğulma adı verdi. Yəni onu Azərbaycan xalqı dərk eləmir Cəlal Əliyevin sözün. Cəlal Əliyev tək mirşahilə demədi. Onu Azərbaycan xalqına dedi. İlham Əliyev Azərbaycanda soyuquram eləyir. Rusları biz qoğmuşduq vaxtilə. Rus hakimiyyətini qoğmuşduq. Cemaat azad olmaq Bizim müstəqilliyimizi kölgə saldı hakimiyyətə gələni İlham Əliyev, Heydər Əliyev pis günlər, yaltaqlıq, nə bilim, hər bir şey burada baş. Sonuncu dəfə təkrarən məni çağırdılar, yenə getdim Sosial Müdafiə Nazirinə, orada sektor müdürü adını çəkməyəcəm, onları adını çəkməyəcəm, çünki onun bir günahı yoxdur, ona Amir, Amir qullardır olar. Çünki İlham Əliyev Azərbaycanın hakimiyyət bu iqtidarlar hamısı terroristdir, hamısı prezident kimi özünü göstədir. Yəni Azərbaycanda prezident çoxdur. Tək İlham Əliyev də öy prezident. Qızdılar da prezidentdir. Yəni nazirlər də prezidentdir. Yəni bura bilinmir. Dövlət kimi Azərbaycan dövləti yoxdur. Mənə orada hədə qorxu gəldilər. Əlillüyü də kəsəcük nazirlikdə. Sənin 50-yü də kəsəcəy, sənə ev vermişük. Ev də dağmadır. Həmin o ev, balaca, kiçik evdir. Dəysin başlarına mənə dedilər, 4-5 dənə ev vermişük, amma ki cəmiyyət sədrləri 6 dənə ev alıb. Yəni ki mənə ev verməyiblər, mənim özəl evimi alıblar. Sumqayıt şəhərində Çentirdən evimi alıblar. Gül bayramı Heydər Əliyev üçün keçirdiblər. Tək mənim yox. Çox əlillərin, şəhidlərin evin Vaqif Əliyev o dövrdə aldı. Allah dey, dedi mənə də onda demişdilər, iki dəfə ev veriləcək sənə Nazirlikdən. Mənə ev verilməyib. Mənə xırda ev verib heç ora da köçmək olmur. Tüfürüm onların evlərinə də, verdiyi evlərə də əllimi dik kəsədir, kəssin. Mən olsa yaşamıram. Mən istəyənim var, mən olsa ölürəm. Ya İlam Əliyev sağursun azadlıq meydanını, mənim ailəmi də qırsın, kasıbları da qırsın millət eləyib yarsın narkoman xana, cəlal eləvin dediyi kimi faş xana. Yəni o 45 partiyada Azərbaycanın müxalifət partiyası 30 min ayda İlham Əliyevdən pul alır. İlham Əliyev general marşaldır, terroristlərin marşalıdır, terroristlərin şey nədir? APO deyir türklər. Abdullah Ocalanın mənəvi qardaşoğludur. Putinin mənəvi qardaşoğludur. Azərbaycanda bir sistem işləmir. Nə deputat, deputatlar pul verir, seçilir, icra başçıları puldan seçilir. Məhkəmə sistemi yoxdur, bələdiyyə sistemi yoxdur. Azərbaycan xalqı qalıb başsız başınə. Azərbaycan xalqından xahiş edirəm, yaylığı çıxaşsın, mübarizə aparsın. Bir də insan hüquqlarına Amerikaya üzmü tutub bütün dünya Avropa Şurasına İlham Əliyev pul ödür olaraq hər şey yaxşıdır deyir. Deyir, heç bir ölkədən biz pul almırıq. Biz öz vəsaitimizlə, hansı vəsaitlə? Qarabağ əlillərinin, kəsilən əlillərin vəsaiti ilə Qarabağı tikirsən. Burada bir zəlzələ olsa Azərbaycan da heç bir dövlət burada heç nə eləyəcək. Çünki bura diktator ölkəsidir. Yeravanı eliyəcəklər. Bəyənmədiyimiz ermənlərə düşmənimizi eliyəcəklər. Çünki onlarda seçki gəlir, dəyərliyi ilə gedir. 2 dəfə paşiyanın savadı olmayıb-olmayıb 2 dəfə seçildi. Sabah Yeravanda bir zəlzələ olanda bütün dünya ölkələri kömək eləyəcək. Amma bizim ölkədə zəlzələ olsa, heç bir ölkə elənməyəcək. Acımızdan qırıl lo, qiymətləri də qaldxtırıb. Mənə hədə qorxu gəlir. Deyir ki, sənin 53 az. Mənim mədəm setka qışlarım yox, başım yox. Məni aparıb soqullar dəlxaniyə. Nə bilmək Onu bunu yalançı əliləri öyrədidilər, göndərirlər naziliyə. 5 də nə ev almışam, 6 də ev. Sübut eləsün, görsəsin. Mənim özəl evimi göstərmişəm mətbuatlarda çıxıb. Özəl evimi alıblar sentrdə 42 kvadrat. Məni aparıb atıblar dərəyin sinə. Xırda, çoma otaqdır, 30 kvadrat evə 5 nəfər, 5 də nə mənim ailəm var. 5 ailə, bir uşağım ruh xəstədir. Beşimiz ora nətər yerləşək? Gəlsinlər, baxsınlar, görsünlər. Mənə hətta qorxu gəlirlər, evi alacaq, əlləy alacaq, yoldaşını necə kəsmişik, səni də kəsəcək, səni yox eləyəcək, öldürdürəcək. Mən də inanmıram, terrorist ölkəsidir. Bəlkə də axırıncı günlərimi yaşayıram, terroristlər gəlib vuracaq, eləyəcək, amma ölümdən qorxmuram. Qoss edim mən gedib müstəqillik üçün nə 20 yanvarda iştirak eləyərdim, nə Qara Bağda döyüşərdim, nə daşaltda bizə demişdilər, öləcəksiniz, müstəqil olacaqsınız. Mən nə orada heç döyüşməzdim.